Görüntülərini izlədiyiniz vətəndaşa əyani müalicə zamanı səhhətində əlilliyə əsas verən ağırlaşmalar aşkarlanmadığı üçün əlillik təyinatı dayandırılıb. Həmin vətəndaş isə bu qərarı eşitdikdən sonra komissiyanın üzvü olan xanıma şiddət göstərməyə cəhd edib. Verilən obyektiv qərara qarşı çox aqressiv münasibət göstərmiş və vəzifə başında olan həkimimizə şiddət göstərmişdir, bədən xəsarəti yerinə yetirmişdir. Bu barədə müvafiq orqanlara müraciət olunmuşdur, araşdırma gedir və öz hüquqi qiymətini alacaqdır. Təəssüflər olsun ki, bəzi vətəndaşlarımız, əlilliyi olan şəxslərimiz əlilliyin qiymətləndirilməsində əsas meyar kimi xəstəliyində olan ağırlaşmaları deyil, sosial məişət problemlərini göstərirlər və sosial məişət problemləri əsasında əlillik dərəcəsi təyin olunmur. Sosial məişət problemləri işsizliklə bağlı, sosial vəziyyətin ağırlığına bağlı bizim nazirliyimiz tərəfindən, müvafiq strukturlar tərəfindən başqa proqramlar həyata keçirilir və biz vətəndaşı yönləndiririk ünvanı sosial yardım və yaxud da məşğulluq xidmətinə məşğulluqla təmin olunması üçün ya vətəndaşı yönləndiririk və yaxud da vətəndaş haqqında məlumatları özümüz tərəfindən daxili xidmətin məruzəsi ilə müvafiq strukturlara göndəririk ki, onlar qanunvericilik çərçivəsində uyğun gəlirsə, sosial müdafiə ilə əhatə olunsunlar. Son 3 ildə 17 min əsassız əlillik təyinatının ləğvi nəticəsində illik 71 milyon manat qeyri-qanuni xərcin qarşısı alınıb. Bu saxta əlillik o qədər kütləvi hal alıb ki, indi 30%-ə qədər təxminən əlilliyə. Bu 200 min əhali deməkdir, Azərbaycan əhalisinin 2% təxminən. Əmək qabiliyyətli əhalinin əhəmiyyətli faizi deməkdir ki, əlillik alıblar. Komissiya çağırılır, təkrar baxılır, şəxsi sübut olunur ki, onun əldə etdiyi əlillik saxtadır, o da başlayır. Dava salır, yaxud özünü bir müxtəlif yolla xəstə kimi göstərməyə çalışır və nəticədə xoşa gəlməz hadisələr baş verir. O insanlar ki, saxta yolla əlillik əldə ediblər, amma dolanışıqları var, onlar bir mənalı ləğv olunmalıdır. O şəxslər ki, saxta yolla əlillik alıblar, amma çarəsiz vəziyyətdədirlər bugün, iş tapa bilmirlər, məşğulluqlarını təmin edə bilmirlər, ailələri deyək, çətin həyat şəraitindədir. Amma qanunvericilik olaraq, tutaq ki, ünvanlı dövlət sosial yardımına, özünü məşğulluğa qoşulmağa imkan verir. Bunlarla bağlı ayrıca müvəqqəti tədbirlər görülməlidir. Qeyd edək ki, 2021-ci ilin 5 ay ərzində 15 minə də şəxsə əlillik təyinatı aparılıb. Onlardan 5 minə yaxını ilkin, qalanları təkrar əlillik təyin edilənlər olub.